Abu Leyla var. Şey Havva annen şey bütün Anne, o derslerini yazandı. baba. Şeyh Alban Rahim olan o indi bugün elimizde olan bütün ses yazılarını o yazıyor. Abu Leyla, Leyla'nın atası. Ha. Hatta baktım o defa gördüm o şey Şeyh Alban derslerini o vaxtı zapsilim için yekşeyke magnetofonlardı. Otağı şey dolu. Belki de bir 20-30 dənə magnetofon artık xarab olub da elinde. Bugün elimizde olan o Şeyh Alban'ın minden artık kaset ki var, dəstləri, Silsilət-ül Hüdavan-ül Urfa qeydləri, o bidət əhlinə münaqişələr zat, hamısı Abu Leylə çevirir. O da deyir, necə oldu ki mən bu fikrə gəldim? Deyir, bir belə oturmuşdum, deyir, şeyh danışırdı. Ha, təbii ki, Şeyh Albani gör, zaps olunmayan incilər getdi də, əldən çıxdı. Kitabları var, istifadə olunur. Ha, yazılan ses yazılarda dinlen artık. Belə dinlenilsə kim tam deyir, bəsləyər ona bütün ömrü boyunca. Və Aulə ilə deyir ki, deyir, oturmuşdum şeyhin dərsində. Görürəm danışır şeyh. Belə öz-özümə dedim ki, bu ağızdan inci çıxır da mirvarı. Axır gedir hamısı. Bəs bunları bir qeyd eləməyiz. Bu gedir, gedir. Bəs gələcək nəsillər necə eləyək? Allah subhanahu qəlbinə salıb da bu adamı. Məhz o idi. Təkcə şeyx ona icazə verib. Bütün da icazəsini vermişdi ona. O da zapt eləyirdi hamısını. Və deyir ki, bir gün deyir, eşitdim ki, şey, eşitdim ki, kimsə gəlib Şeyh Albani ilə mübahisə eləməyə. Bir də təhlindən birisidir. Mən dedilər ki, gəl, gəlib yazmaq üçün də. Deyir, mən də deyir, otağa girəndə gördüm şeyxin deyir, tələbələri hamısı çöldədir. Şeyxin onun səsi içərdən gəlir, otaqdan. Ha, dedim, nə olub? Dedilər ki, buraxmayıblar da bizi. Elbii ki, o kim ki söhbət eləyəcək. Heç kəsi buraxmayıb ki, qoy təkbətək söhbət eləyim. Bu da deyir, öyle mən de deyir, açtım kapını böyle sərgəli, gətirdim magnetofonları, zadları, kolonkalar, zad, kasetleri koyuram böyle, şey eləyəm, hamısını. Heç bunlar fikir, bunlar söhbət, fikir vermirəm. Ha, deyir, bu bidətçidir, danışan. Birdən böyle durdu, ki, bu kimdir yani? Kapını açdı, girdi, magnetofonu zad, bizi, kasetler, zadları çıxartdı. Ne edirsən sən? Şeyh Alban dedim ki, bu kimdir? Şeyh dedi ki, bu Sayyid deyir, ofçudur. Fikir verir bu adam. Oğlamağa gəlir bir də. Oğlamağa gəlir. İhlasla.com saytı tərəfindən təqdim olundu.